Ərazinin 54103 hektar sahəsini meşə massivi əhatədən Zaqatala da meşələrin mühafizəsi və bərpası idarəsi istirahət mövsümü ərzində günün 24 saatı növbətçilik sistemi ilə nəzarəti təmin edir. Həmçinin sutkada 3 dəfə Ekologiya və Təbii Sərvətlər Nazirliyinə bölgədəki vəziyyət barədə məlumat verilir. Bu gün nəzarətlər Balaçənddə də həyata keçirilir. Balaçan rayon meşələrinin mühafizəsi və bərpa idarəsinin balansında 7495 hektar ərazi var. Katex şelaləsi, Mazımçay və Gələkli dağı kimi insanların istirahət etmək üçün üstünlük verdikləri yerlər qoruq ərazisi olduğundan burada ən çox istirahət güşəsi yaratmaq, icazəsiz daxil olmaq belə qəti qadağandır. Şimalqır regionunun digər bölgələrində də mütəmadi olaraq turizm obyektlərinə baxış keçirilir ki, bu da baş verəcək hər hansı bir xoşa gəlməz hadisənin qarşısını tez bir zamanda almağa imkan yaradır. Təmizliyə necə riayət olunması və eyni zamanda istifadə etdikləri ocaqlarda, manqalların meşəyə nə dərəcə yaxın olması, hansı ki, pəjar təhlükəsi yaratmağına ona imkan var, yoxdur. Bunlar daim nəzarət olunur. Əgər bu hallar baş verərsə, onlarla bağlımış müqaviləyə də xitam verilə bilər. Əlbəttə yerindən asılı olmayaraq hər hansı bir meşədə ocaq qalamaq qadağandır. Amma bəzilərimiz buna məhəl qoymuruq və nəticədə diqqətsizliyimiz böyük bir yanğına səbəb ola bilər. İkinci tərəfdən meşə ərazilərində putulxaların günəş şüaları tərəfindən lincaya çevrilməsi və meşə döşənəyəndə baş verən o quru yarpaqların alışması nəticəsində meşə zonasında yanğınlar baş verə bilər. İstər meşələrin mühafizəsi və bərpa dairəsi, istərsə də ekologiya və təbii sərvətlər idarəsinin müntəzəm yoxlamalar keçirməsi əvvəlkilərə nisbətən təmizliyin daha yüksək səviyyədə olduğunu biruzə verir. İlqara Şəraoğlu, Anarnağıyə Müsalicə Ərciyeva, Bəşir Rəhimov Kanal D xəbər